Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni mənzili təqdim edirik. Qırdalan şəhərində yerləşir, 3 nömrəli məktəbin yanında. Bina tam yaşayışlı bir binadır. 3 otağa düzəlmə bir mənzil təqdim edirik. Bütün gördüyünüz əşyaların hər biri evdə qalır. Foyesidir. İstipoldur. Burada belə santar qovşaq ayrı-ayrılıqda yerləşir. Hamamı da geniş bir hamamı var. Böyük bir hamamı var. Burada belə bir yatağı otağı var. Burada isə belə bir qonaq otağı var. Gözəl bir mənzildir. Gördüyünüz təşkil edirəm əşyaların hər biri evdə qalır. Sənət müqavilədir, binada qaz var, tam yaşayışlıdır. Giriş istipol yığılıbdır. Burada isə belə bir mətbəxi var. Qiymət 85 min manata satışa çıxıb. Burada isə belə bir balkon var. Burada isə belə bir detski otaq yığılıbdır. Qırdalan şəhərində 3 nömrəli məktəbin yanında. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.